Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Politolog Qabil Hüseynli TV müsavatın efirində aparıcı Sevinç Telman kızının qonağı olub. Oxu24.com xəbər verir ki, politolog deyib, bu bölgədə təkcə Azərbaycanın yox, bütün ölkələrin gələcəyi Rusiyanın Ukrayna müharibəsində məğlubiyyətindən keçir. Yeni dünya nizamının qurulması da həmin məğlubiyyətdən asılıdır.